Bu gün həbsdə olan siyasi məhbus Əfqan Sadıqov ağzını tikərək etiraz aksiyası keçirib. Bu məlumatı Azad Söz səhifəsində müsahibə verən məhbusun həyat yoldaşı Sevinç Sadıqova bildirib. Sevinç Sadıqova deyib ki, həbsinin bitməsinə az bir müddət qalmış Əfqan Sadıqova qarşı yenə də saxta cinayət işi hazırlanır və buna görə də onu Cəlilabada aparırlar. Qeyd edək ki, Əfqan Sadıqov 2016-cı il noyabrın 22-sində saxlanılıb və 2017-ci il yanvarın 12-sində Cəlilabad rayon məhkəməsində xuliqanlıqda İttiham olunan Əfqan Sadıqov barəsində hökm oxunub. Məhkəmə onu 2 il yarım müddətinə azadlıqdan məhrum edib. Mən təşəkkür edirəm Tural bəy, işıqlandırdığınız üçün, səsimizə səs verdiyiniz üçün mən minnətdarlığımı bildirirəm sizə əvvəla. Və Əfqan Sadıqovun səhhətinlə bağlı artıq mən dəfələrlə paylaşmışam, işıqlandırmışam Facebookumda, azad sözə, azad fikrə hörmət edən bütün jurnalistlər bunu işıqlandırıb. Əfqana dəstək olublar. Əfqana dəstək olmaqla bərabər eyni zamanda azad fikrə, azad mediaya dəstək deməkdir. Mən belə düşünürəm. Və artıq bildiyiniz kimi 2 aya yaxındır ki, Əfqanın səhhətində çox ciddi problemlər var və bu problemlərə baxmayaraq onun səhhətinlə bağlı heç bir müdaxilə etmirlər, ona köməklik göstərmirlər. Və biz o zaman da müraciət etdik. Onlar Əfqanı 17 saylı həbsxanadan göndərdilər Sançasta, yəni türmənin xəstəxanasına göndərdilər. Orada 10 gün qaldıqdan sonra, yəni çox az müddətdə qaldı və heç bir müalicə olunmadı. Təzədən arxaya qaytarıldı, 17 saylı həbsxanaya qaytarıldı. Və oradan hal-hazırda yox, üzr istəyirəm. Sonra Kürdaxaniya, bilirsiniz ki, qondarma məhkəmə çıxardıblar təzədən. Həmin məhkəmə üçün gətirdilər Kürdaxaniya. Kürdaxanaya gətirdilər və bunu səhv müalicə etdiklərinə görə və düzgün müayinə müalicə etmədiklərinə görə Əfqanın nəinki davleniyası, yəni nəinki təzyiqi müalicəsi, yəni onun başladı başqa problemləri çıxmağa, ayaqlarında şiş əmələ gəldi, səhhəti çox ciddi dərəcədə pisliyə doğru dəyişdi. Əfqanın mən sonra özünü mənə dediklərini deyirəm təbii ki, ayağında şişi gördüm, ancaq təsəvvür edin ki, artıq sudurqa verir, sudurqa. Yəni, bütün bədən yığılır, əli, əyağı, heç nə hiss eləmir, heç özünü hiss eləmir belə. İnsanı üzr istəyirəm, siz keçən dəfə bir informasiya da vermişdiniz ki, onun bədəninə hansı naməlum bir iynələr vurublar ki, təzyiqini salırıq sənin. Yəni, xüsusən o iynələrdən sonra onun səhhəti daha da pisləşməyə doğru getdi. Özünü halsız hissetdi. Bəli, ki, iynələri mənə vurdular. Görmüşük, iynə vuranda insan təzyiqi düşər, daha yaxşı olar. Amma əksi olaraq Əfqanın bütün ayaqları şişmişdi. Hətta o yeriyəndə belə çətidi çəkirdi. Mən onu gözümlə görmüşəm. Yəni, biri var eşitmək, biri var görmək. Məhz bunun üçün mən Kürdaxıyanıya getdim, Əfqanla görüşdüm. Mən onun ayağında vəziyyətə baxdım. Onun ayağında şişi öz gözümlə gördüm. Bilusdakı 2 aya yaxındır, davleniya 200-dən yuxarı aşağı düşmür. Vəziyyəti çox ağırdır və bunu çox maraqlıdır ki, müalicə yox, müalicə yox. İkinci gün etap edirlər Cəlilabada, bugün 3-dür, dünən axşam etap edirlər Cəlilabada. Mən 4-cü gün görüşəndən sonra Əfqanın ayın 26-sı apreldə Əfqan aclıq aksiyasına başlayıb, və siz də qeyd etdiniz ki, ağzını tikərək aclıq aksiyası. Yəni, bu nə deməkdir? Bu o deməkdir ki, Əfqan dəfələrlə Pentasil Xidmətin baş idarəsinə, yəni, özü müraciət edibdir. Və orada türmənin rəisi, Kürdaxanının rəisinə özü müraciət edib ki, məni siz səhhətimlə bağlı məni xəstəxanada yerləşdirin. Özü müraciəti olunubdur. Müraciət etməsinə baxmayaraq, Əfqanı xəstəxanaya deyil, ikinci gün axşam etap eləyiblər Cəlilabada və sabahlarım səhər saat 11-də məhkəməsi olacaqdır. Yəni, bunun hamısını mən öyrəndim sabah 11-də. Yəni, bunu da o qədər örtülü, heç kimə demədən, xəlvət şəkildə edirlər. Niyə belə edirsiniz? Niyə bunu açıq-aşkar edirsiniz? Mən izləyicilərə bir daha məlumat vermək istəyirəm, bəlkə də bəzilərinin xəbəri yoxdur. Əfqan Sadıqov Cəlilabad rayonunda baş verən dövlət orqanlarının özbaşınalıqlarını yazırdı. Özünün Azel TV bir saytı var idi. Orada işıqlandırırdı, problemləri işıqlandırırdı. Cəlilabadda baş verən özbaşınalıqları, icra hakimiyyətində bulaşmış korrupsiyanı, rüşvətxorluğu və bunun nəticəsində Cəlilabad rayonunun keçmiş icra başçısı, hazır ki, o Yasamal rayonunda İlham Əliyev onu
yenidən Yasamar rayonuna icra başçısı təyin etdi. Əziz Əzizovu, Əziz Əzizov tərəfindən şərlənibdir. Güya Əfqan Sadıqov hansısa bir qadını vurub, səhv etmirəmsə ev olub da, yəni ittiham, qondarma ittihamda bunlar əksini tapırdı. Hansısa bir qadını vurub və xuliqanlıq maddəsini onu 2017-ci ilin yanvar ayında cinayət işi açılmışdı və artıq bu aylarda, ya bu aymı, yoxsa may ayında onun həbs müddəti bitirdi. Amma buna baxmayaraq, ona yenidən cinayət işi açdılar və Cəlilabada göndərilməsinin, etap göndərilməsinin səbəbi də həmin o yeni cinayət işinin məhkəməsinin keçirilməsidir. Üzr istəyirəm, Sevinç xanım, sizin övladınız var? Bəli, iki qızımız var. Neçə yaşları var? Birinin 9 yaşı var, birinin 4 yaşı. İnanırsınız, o böyük qızım hər gün kalendara baxır, orada da işarələyir, mama bugün getdi, sabah getdi, mama mayın 22-sinə az qalıbdı, belə oldu. Yəni bunu yaşayanlar bilir, yaşamayan da o günahsız tərəfə deyirəm, inşallah yaşayarsınız, günahkar daha doğrusu tərəfə deyirəm, yaşayarsınız, bilərsiniz ki, bunlar nə deməkdir. Yəni bir günahsız insanı bu qədər incitmək, onlar Əfqanı incitmirlər ki, onlar Əfqan ailəsini, uşağını, anasını, yoldaşını, bacısını, eləcə də Əfqan kimi 160 siyasi məhbus çoxdursa, yəni mən 160-ını bilirəm daha doğrusu, yəni hamısı bura aidiyyatı var. Yəni günahsız insanı bu qədər incitmək, həm maddi, həm mənəvi, yəni hər tərəfli bu insanları incidirlər.